İsrail Müdafiə Ordusu Qəzza zolağının cənubunda yerləşən Rəfah şəhərində əməliyyata başlayıb. Bu barədə məlumatı newsru.co.il yayıb. Bildirilib ki, şəhər sakinləri və köçkünlər təxliyə edilir. Onlar Mavasi humanitar zonasında salınmış müvəqqəti düşərgələrə yerləşdirilir. BMT-nin məlumatına görə Rəfahda 1 milyon 400 min nəfər yaşayıb. İnformasiyaya əsasən Rəfahda Həmasın hərbi qolu sayılan İzzəddin Əl-Kasam briqadasının 4 taboru yerləşdirilib. Əməliyyatın azı 6 həftə davam edəcəyi gözlənilir.